Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Breaking Bad serialında Dennis Markovski obrazıyla tanınan Amerikalı aktör Mike Battelli 52 yaşında vefat edip, Oxu24.com haber verir ki, bu barədə onun ailəsinə istinadən Variety məlumat yayıb. Battelli ailəsinin bəyanatında deyilir: "Böyük kədər və ürək ağrısı ilə biz əziz qardaşımızın vəfatını elan edirik." Nəşr qeyd edir ki, aktyor iyunun 1-də evdə yatarkən dünyasını dəyişib. Onun ölüm səbəbi infarkt olub. Battelli daha çox Breaking Bad'da sənaye çamaşarxanam meneceri Lavanderia Brilliante rolu ilə tanınır. O, həmçinin Battelli, Drake və Vladveda həmişə günəşlidir serialında oynayıb.